5 ailənin üzvləri burada hamımız istifadə edirik. Əxri yolda budur. Neçə dəfə burada qonşu yıxılıb. Yaşadığım binadan daş tökülüb başıma. Barometrin qaynar xəttinə Gəncə şəhəri 4-cü mikrorayonda yaşayan sakinlər tərəfindən şikayət daxil olub. Şikayət əsasında bölgə müxbirimiz həmin ərazidə olub. Bax, bura bizim hamam tualetimizdir. Biz burada vannanı qoyub içmək üçün şəraitimiz budur. Bu da bizim əxli yolumuzdur. Bağışlayın, deməliyəm, məcburam. 5 ailənin üzvləri burada hamımız istifadə edirik. Əxli yolda budur. Gələndə də biz buradan açırıq, belə istifadə edirik. Biz qabları doldururuq. Bu qablar dolur, istifadə olunmaq üçündür. Yəni o şəraitimiz yoxdur ki, bakımız olsun, normal şəraitimiz. Əlimizdə paltar yuyuruq. İndi hansı zamanə olduğunu da bilirsiniz yaxşı. Yəni o şeyi təşkil edib biz maşın quraşdırıb yuya bilmirik. Ona görə çətinliyimiz odur. 4-cü mikrorayon 2 saylı yataqxanada yaşayıram. Yerimiz, yurdumuz çox bərbad gündədir. Badvallar su ilə doludur. Körpə uşaqlarımız var. 2 dəfə balkondan yıxılmışam, qıçam qırılıbdır. Xahiş deyirəm, bizə imkan yaradıb, bizə köməklik eləyəsiniz. Ev verin bizə, sizdən artıq dərəcədə xahiş deyirəm. Bizə yardım eləyin, bizə yardım əl uzadır. Kanalizasiyalarımızın hamısı, kanalizasiyanın hamısı padvalaxır. İşıq yox, qaz yox, su yox, bərbad gündəyik. Kamarlar körpə uşaqlarımızı yeyir. Deməli, burada qaz yoxdur. Elektriklə də burada köməyə möhtac olan insanlar təbəqəsi yaşayır. Burada iti də bağlasan yaşamaz, məcbur olan insanlardır. Və biz sosial yardım xətti ilə kömək istəyirik. Prezidentimizi, dövləti dəstəkləyən insanlarıq, ona səs verən insanlarıq. Prezidentimiz deyirdi ki, mən hər kəsin prezidentiyəm. Biz dəstək istəyirik, çox pis vəziyyətdəyik. Düzdür, şəhərin bəzi ərazisində artıq köçürülməyə, yardım edilməyə başladığını eşitmişik, amma çox təcili kömək lazımdır. Bax, o birisi blokda cərəyandan yanğın olmuşdu. Naqil xətlərimiz, kanalizasiya xətlərimiz motorla göndərirlər, çəkir, genə dolur. Badvalımız çirkab su ilə doludur. Biz də müraciət edirik cənab prezidentə ki, bizə yaxşı baxsınlar. Harı çox yerlərə müraciət eləmişik, baxan yoxdur. Balkonlarımız uçubdur, xala yıxılıb 2 dəfə ayağı qırılıbdır, onu da baxan yoxdur. Kanalizasiya çox pis işləyir. Biz qaz və balonla işləyirik. Partlayış 2 dəfə olubdur. Bir dəfə bir tərəfdə olubdur, bir dəfə qonşuda olubdur. 2-3 gün bundan qabaqda yenə həmin etaplar baş vermişdi. Bizə baxan lazımdır ki, biz nə istəyirik? Biz istəyirik ki, şəraitimizi düzəlsinlər, bizi köçürsünlər. Vəssalam. 3-cü qrup əlli olaraq yaşadığım binadan daş tökülüb başıma. Yaşayamıram burada. Yəni gündə məni dirtdirir. Badval su dolub basır. Mən yaşayamıram burada. Xəstə adam mən nətər yaşayım? Mən xahiş dərəcədə xahiş edirəm, yardım eləsinlər. Yəni suyumuz problemidir, qazımız yox, işığımız yox, yayda ciyarımız yanır, qışda soyuqdan qırılırıq. Biz balaca domba qazlar yoxdur, onlardan istifadə edirik. Mən də prezidentimizə xahiş edirəm, bizə də yardım eləsin. O bir ki, qaşqınla o tərəfi köçürdü, bizə də yardım eləsin, bizi də köçsün. Bizim də körpələrimiz var, uşaqlarımız var, blokumuzun dəmirləri yox, qoca düşən var, çıxan var, bir də görsən yıxılırlar, yəni gecə olur, işıqlar yox, çox pis vəziyyətlərimiz var, valla. Yəni inanmasaq çıxarsınız, hər yer çəkərsiniz. Yəni çox pis vəziyyətdəyik. Bizə deyirlər, bugün köçərik, sabah köçərik. İcra hakimi JEK getdik, JEK-dən bizə elə düzgün xəbər vermədilər. Gəldilər ki, 5 günə, 3 günə, 1 aya, 10 günə belə hadisədə köçmək olacaq. Yəni onlar da alınmadı, bizi allatdılar. Şəraitimiz çox pisdir. Suyumuz gəlir, gəlmir arada. Neçə nəfər bloklardan yıxılıblar. Padval bugün də yağış evimin üstündən tökür. Bu saat mənim evimin içi bütün bir pis gündədir. Neçə dəfə getmişəm, gəliblər yalandan belə eləyib, qayıdıb gediblər. Yağış yağanda mən vanna qoyuram evimə. Evim pis gündədir. Artıq dərəcədə xahiş edirəm, bizim şikayətimizə baxsınlar. Dəmirlərimiz yoxdur. Yaşlılarımız var, qocalarımız var, uşaqlarımız var, körpələrimiz var. Buradan çıxanda biz onları qoyamırıq təkcə düşməyə. Neçə dəfə burada qonşu yıxılıb, darmadiyar olub. Yəni çox pis vəziyyətimiz var. Qardaş, istəyirsən bloklar, koridorları da çək. Sakinlər ümid edir ki, aidiyyatı qurumlar tərəfindən problem tezliklə öz həllini tapacaq.